Sonu B, C, D, G samitləri ilə bitən sözlərdə bəzən tələffüz zamanı sonuncu samitlər dəyişikliyə uğrayır. Yəni, sonuncu samitlər kar qarşılığı ilə əvəz olunur. Nə zaman indi həmin samitlər tələffüz zamanı kar qarşılığı ilə əvəz olunur, nə zaman isə əvəz olunma baş vermir. Əgər sonu bu samitlərlə bitən sözlər müstəqil şəkildə işlənərsə, bu zaman sonuncu samitlər kar qarşılığı ilə əvəz olunacaq. Məsələn, qanat sözünü götürürəm. Qanat yazılır. Tələffüzdə isə uşaqlar qanat deyirik. D hərfi tələffüzdə T səsinə keçəcək. Müstəqil şəkildə işlətdikdə. Daha sonra, əgər bu tipli sözlərdə özündən sonra samitlə başlanan şəkilçi və yaxud da ki söz gələrsə, yenə də həmin samitlər kar qarşılığı ilə tələffüz olunacaq. Qanat sözünə samitlə başlanan şəkilçi əlavə edirəm və yenə də tələffüzdə DT əvəzlənməsi baş verəcək. Aha. Bəs nə zaman dəyişiklik baş vermir uşaqlar? Əgər sonu bu samitlərlə bitən sözlərdən sonra saitlə başlanan şəkilçi və yaxud da ki söz gələrsə, həmin samitlər cingitli olaraq da tələffüz ediləcək. Misal üçün, elə qanat sözünü yenə götürürəm uşaqlar və saitlə başlanan söz əlavə edirəm. Qanad açmaq. Özündən sonra saitlə başlanan söz gəldiyinə görə D samiti yazıldığı kimi tələffüz olunacaq. Bu qədər sadə.